Xəbər verdiyimiz kimi xalq artisti Rafiq Hüseynovun səhhətində ciddi problem var. Bu haqda aparıcı Elgiz Əkbər gitara ifaçısından danışıb. O bildirib ki, Rəmşin xanımı gülü maddi sıxıntı çəkdiyini deyib. Yazıblar ki, kimsə Rəmşə sahib çıxıb, imkanlı adamlar kömək edir. Vəzifəli şəxsin qohumu gəlib, müəyyən köməkliyi edib. Amma bütün müalicəsini boynuna götürməyib. Gülü xanım deyir ki, vəziyyət pistir, çatdırmıram, iğnələr alınmalıdır. Ətrafda xəbər dolaşır ki, güya maddi yardım edilir. Onu görən başqaları da kömək etmir. Pis vəziyyətdədirlər, çatdıra bilmirlər. Qeyd edək ki, həkim musiqiçiyə qara ciyər transplantasiyası ediləcəyini deyib.